nə deməkdir? Ona görə də. Günaha görə. Yəni, məsələn, bir adam günah edirsə, eyni misli ilə cəzalanır. Məsələn, oğur olacaq, onunla da oğur olacaq. Ya. Kiməsə zülm məsələn. Yox, cəzanın gəlməsidir. Mən yüzdə bir misli yox. Yox, yox, ona görə, etdiyi günahına görə. Günahına görə cəzadır və yaxud da ümumi cəza olaraq başqa ayələrdə gəlir ki, və cəza-u seyyiətin seyyiətun mithluhə və günahın cəzası onun mislində olan bir cəzadır. Yəni, Allah-u Teala'nın ədalətini və Allahın ədalət rəhmətinə dəlalət edən ayələrdir. Yəni, günahda cəza olaraq misli verilir. Amma yaxşı əməllərdə isə ən azı 10 həsənət və 700 qata artıq verilir. Qada-qada və onlar da daha artıq verilir. Yəni, bu ümumi Allah Teala tərəfindən verilən cəzaya görə ahirətdə veriləcəksə, əgər tövbə etməyibsə, yəni günahın cəzası onun mislində olan bir cəzadır. Yəni, bir günaha bir cəzadır. Amma yaxşı əməllərdə isə 10 mislindən daha artıq. Yəni, o da sözsüz ki, bəzən ola bilər, insan bir əməl etsin, ona 10 savab verilsin, bəzən eyni əmələ, əməli başqası etsin, 100 savab verilsin, üçüncü adam etsin ona 200, 300, 400 və o da qayıdır insana, onun insanda olan ixlasa, onun yəni sadiqliyinə, səmimiyyətinə və nə qədər güclü olarsa yönəlməsi, ayıq qəlblə onları yerinə yetirməsi, o savabları daha çox əldə etməsinə yəni, səbəb olur. Arzuyu görə dedin ki, arzu, oğlanın ki, arzu edir ki, insan hani günahı işlədir, deyir ki, belə də Allah bu bağışlayır. Bəli. Bu arzudur, yəni faydasız bir şeydir. Faydasız bir şeydir. Yəni elə bir insanın misalı orada, yəni, o misal da gətirir. O başqa misallar da alimlər çəkir ki, yəni elə bil ki, tövbə etmədən bağışlanmasını arzu edən insanın misalı, bir sahəyə heç nə əkmədən oradan məhsul gözləyən insanın misalına bənziyir. Və yaxud evlənmədən evlad gözləyən insanın misalına bənziyir. Deməli, insan Allahın rəhməti var, amma Allahın rəhmətini qazanmaq üçün səbəblər də var. O səbəblər də əməllərdir. Günahdırsa tövbə etməsidir və həmçinin əmrləri yerinə yetirməsidir. Olaraq. Haqqı ilə tövbə etsən bir günahdan, qiyamət günü artıq onun tamamilə həmin o yükdən qurtarmış olursan, yoxsa nəsə bir şey qalır? Əgər günah özü ilə Rəbbi arasında olubsa, qurtarır. Əgər səmimi tövbə olubsa, inşallah qurtarır. Əgər insan haqqı varsa, ona görə də halallaşma lazım və onun ya qaytarılmalıdır və yaxud da halallığın alınmasıdır. Amma haqqı ilə necə ki, o şərtlər yerinə yetiribsə ixlasla, peşmançılıq və günahın tərk olunması, gələcəkdə ona qayıtmamağa əzm etməsi və xüsusən də tövbədə nəyi bilməliyik? Peşmançılıq, ən əsas onu təsir edən ixlasla yanaşı peşmançılığın şiddətli olmasıdır. Çünki hədisdə də gəlir ki, ənnədəmu tövbə, peşmançılıq özü tövbədir. Yəni, peşmançılıq tövbədir. Baxmayaraq ki, tövbənin başqa şərtləri də var. Yəni, bu, onu bildirir ki, hədis, yəni tövbənin əsasını təşkil edən peşman olması. Necə ki, başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Əl-Həccu Ərafə. Həc Ərafadır. Halbuki həcdə başqa şeylər də var. Mina var, Müzdəlifə var, ha? Daş atmaq, digər əməllər var, tavafı, səyi. Amma buyuruq ki, Əl-Həccu Ərafə, yəni əsas özəyi Ərafadır və həmçinin tövbədə özək nədir? Peşmançılıq. Deməli, peşmançılıq nə qədər böyük olarsa və bir o qədər də yəni günahın izinin silinməsinə səbəb olur. Yəni, ona görə yəni aradan yəni qalxır və bəzən də ola bilir ki, yəni daha da halının düzəlməsinə gətirib çıxara bilər. O yenə qayıdır nəyə? İnsanın orada olan yəni peşmançılığına. Yəni, ona görə alimlər gətirir ki, bəzən insan tövbə edir, o tövbə heç günahı silmir. Bəzən deyir, insan tövbə edir, günahı silir, amma əvvəlki halına qayıda bilmir, əvvəlki imanına qayıda bilmir. Bəzən də insan elə tövbə edir, həm günahı silinir,
və həmçinin əvvəlkindən daha yaxşı imana qayıdır. Bu tövbənin keyfiyyətindən asılıdır? Bəli, keyfiyyət odur peşmançılıqda. O peşmançılıq. Yəni bilirsən insan var bəzən istiğfar edir amma etdiyi əməli yəni bir o qədər yəni böyük görmür də o günahı. Amma insan da var görsən insan nə qədər yəni günahı böyük görərsə, etdiyi əməli böyük bir qəbahət etdiyini görərsə, böyük gördüyünə görə Allah qatında o balacalaşır. Və insan ona yüngül yanaşanda o böyüyə bilər. Deməli onun balacalaşması üçün deməli insanın nə etməsidir? Peşman olaraq, Rəbbinin qarşısında zəlil olaraq, yəni tövbə etməsi, bəli. Bəsməlim, birisi bir günah əməldən çəkinmək istəyir, çalışır ki, çəkilsin, lakin çəkinə bilmir bir türlü. Bunun aqibəti necə olur? Çəkinə bilmir söhbəti yoxdur. Bilim, yəni Allah Teala bizə gücümüz çatmadığımız, bacarmadığımız bir şeyi buyurmur. Necə ki, ayədə buyurur, لَا يُكَلِّفُ اللّٰهُ نَفْسًا إِلَّا وُسْعَهَا Allah Teala heç kəsi gücü çatdığından artıq bir şeylə yükləmir. Hətta bu əməllərdə belədir. Yəni, bir var əmirlər, bir də var qadağalar. Əmirlər əməldir. Bu et. Et nədir? Əməldir, deyilmi? Et. Bir də var etmə, bu tərkdir. Demək, əməllərdə şərt var ki, gücünüz çatdığı qədər. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, وَمَا أَمَرْتُكُمْ بِهِ فَأْتُ مِنْهُمْ أَسْتَطَعْتُمْ Sənəyi əmr etmişəmsə, onu bacardığınız qədər, yəni gücünüz çatdığı qədər yerinə yetir. Necə ki, başqa bir hədisdə buyurur ki, صَلِّ قَائِمًا Ayaq üstə namaz qıl. فَإِلَّمْ تَسْتَطِعْ فَقَاعِدًا Bacarmasan, oturaraq. فَإِلَّمْ تَسْتَطِعْ فَعَلَى جَنْبٍ Yəni, əgər oturaraq da bacarmasan, yəni yan üstə, yəni insan mükəlləf deyil, yəni ayaq üstə dura bilmirsə, zorla yapışıb hardansa yenə ayaq üstə qılsın. Yox, bacarmırsa oturub qıla bilər. Çünki bu əməldir. Allah Teala insanın gücü çatdığı işlə, çatmadığı işlə yükləmir. Amma o ki qaldı qadağaya gələndə, qadağa əməl deyil. Yəni kimsə deyirsə ki, mən bacarmıram, yalan danışır. Bacarmıram söhbəti yox. Niyə? Çünki əməli bacarmağa ehtiyac var. Amma qadağanı bacarmağa ehtiyac yoxdur. Məsələn, siqaret məsəl üçün, misal olaraq da. Siqareti gedib almağa, sonra qaldırmağa, sonra çəkməyə gücə ehtiyac var da. Bu hərəkətdir. Amma siqareti çəkməyə bacarmırsan, götürmürsən, çəkmirsən. Elədirmi? Və ya digər günahlar. Onu etmirsən, alınır da. Yəni, gücə ehtiyac yox. Güc, hansı məsələdə ehtiyac var gücə? Əməldə. Günahda haramı tərk etməkdə nədir? Gücə ehtiyac yoxdur. Və sonra sözsüz ki, bundan sonra belə nəfs baxımından yəni ağır ola bilər. Sözsüz bu məsələ var, nəfsə ağır ola bilər. Bunu götürmək olar. Amma bunun da yolları var. Necə ki, İbn-i Qayyim Rahimullah buyurur ki, yəni hər bir yəni ağıllı insanın yəni istəyi odur ki, xeyri əldə eləsin, faydalı şeyləri, ləzzəti, sevinci, xoşbəxtçiliyi əldə eləsin və pis şeylərdən uzaq. Ağıllı insan bunu istəyir. Amma bunu əldə etmək üçün 6 şeyi insan cəm eləməlidir. Bu xoşbəxtliyi, səadəti əldə etmək üçün nəyə cəm eləməlidir? 6 şey. Onlardan birincisi nədir? İnsan deyir, o faydalı şeyi bilməlidir. Bir. İkinci. O faydalı şeyə aparan yolu bilməlidir. Yəni, mən bu yolu geçsəm, onun üzərinə çıxacağım. Bunu bilməlidir. Və üçüncü isə, biləndən sonra o yola düşməlidir, yolu getməlidir. Çətin deyil ki. Deməli, birinci o faydanı bilməlidir. İkinci, yolu bilməlidir. Üçüncü, yol düşməlidir. Dördüncü isə, zərəri bilməlidir. Beşinci, zərərə aparan yolu bilməlidir. Yəni, bu yolu geçsəm, o zərərin üzərinə çıxacağım. Və altıncı isə o yoldan çəkinməlidir. Yəni ki, üçün əksi oldu, deyilmi? Deməli, bunu cəm etməlidir. Deməli, problem nədən irəli gəlir? Yəni, bilmək məsələsində yəni, bir çox insanların problemi bilməməzliyə görədir. Yəni, o faydanı bilmir, harada, xeyir haradadır. Amma biz bunu, o xeyri bilmək və yaxud da onu aparan yolu bilmək məsələsini nə ilə aradan qaldırılıq? Bilməklə. İnsan bilmirsə, öyrənməklə bunu aradan qaldırır.
Cahilliyi nə ilə aradan qaldırır? Elmlə. Sonra qaldı üçüncü məsələ. Yəni, o yolu düşmə, əməl gəlir indi. Bəzən deyir ki, indi qalır əsas məsələ, sən dediyi məsələyə gəlirik. İnsan bilir. Bilir ki, bu faydadır. Bu yol düşsə, yolu getsə, o xeyrin üzərinə aparacaq, onu xoşbəxtçilik qazandıracaq. Bunu da bilir. Amma bunu bildiyi halda, bunu bildiyi halda bu yolu gedərkən onun qarşısına çıxan maneələr var. Onlar nələrdir? Onlar nəfsi istəklərdir. Nəfsi istəklərdir, şəhvətlərdir. Bunlar nədir? Bunlar maneədir. Deməli, artıq bu birinci məsələni aradan qaldırdıq, elə deyilmi? Nə ilə? Bilməklə. Bu o qədər problem deyil. İndi biləndən sonra qalır əsas məsələ. Bu xoşbəxtliyin, ləzzətin, sevincin, hüzurun üzərinə aparan yolu necə getməli? Bu yolu gedərkən də deməli, insanın nəfsində istəklər, iradələr, şəhvətlər var. O şəhvətlər insanın bu yolunun getməsinə mane olub qarşısını alır. Yaxşı, bu maneəni, bu aqabəni, Fələqdə həməl aqabədir. Aqabəni aşmadı, maniyəni aşmadı. Bu maniyəni biz necə aşa bilərik? Bu maniyəni aşmaq üçün deyir, ya uca bir sevgi olmalı və yaxud da narahat edici bir qorxu olmalıdır. Deməli, yenə qayıdırıq. Əvvəlki məsələlər nə ilə aradan qaldırdıq? Elmlə. Amma bu məsələni isə nə ilə aradan qaldırdıq? Sevgi və yaxud qorxu. Sevgi və yaxud qorxu. Deməli, sevgi deyiləndə nəzərdə tutulan nədir? Sözsüz ki, bu günahlar, haramlar insanın nəfsinə sevimlidir. Yəni, bir də insan bir şey bilir ki, Allah, Allahın rəsulu, ahirət diyarı, cənnət, cənnətdə olan nemətlərə olan sevgisi. Bunları da sevir, bunlarda olan sevgi var. İndi, bunların içərisində, bu iki sevilən şeylər içərisində üstün olan hansıdır? Allaha olan sevgi, elə deyilmi? Deməli, ağıllı insan nə etməlidir? Üstün olan iki sevimlidən üstün olanı önə keçirməlidir. Üstün olanı nə etməlidir? Önə keçirməlidir. Bax, bunu. Deməli, insan sevgi ilə bu maniyəni aşa bilər. Deməli, Allaha olan sevgisi, Rasulun sallallahu aleyhi və səlləmə, ahirət diyarına. Çünki bu birisi nədir? Bu birə olan sevgi ötəridir. Nəfsidir, ani bir şeydir. Amma Allah və Rasuluna, ahirət diyarına, cənnətə olan sevgi, o nimətlər əbədidir. Bu bir. Bu ilə də o qədər düzəlmədisə, insan nəyi xatırlamaq? Qorxu. Qorxu deyəndə nəzərdə tutulan nədir? Nəzərdə tutulan bu günahları edərkən, şəhvətlərə qurşanarkən bunun üzərində yaranan qorxulardır. Bunun üzərində yaranan qorxulardır. Deməli, yəni əgər insan günah edərsə, həm günahı edərkən, həm dünyadaykən və günahdan sonra qorxu var, və həmçinin ahirətdə də bunun cəzası var. Bir də var, insanın o şəhvəti tərk edərkən yaranan qorxu və yaxud ona narahatçılıq deyək də, narahatçılıq var. Məsələn, insan o nəfsinə xoş gələn şeyi, şəhvəti tərk eləmək asan deyil. Asan deyil. Amma sən fikirləşəndə ki, bunu edərkən, bunun üzərində yaranan qorxular həm dünyada və həm ahirətdə bunu tərk edərkən hasil olan narahatçılıqdan, qorxudan daha böyükdür. Onda nə etdir insan? İki qorxudan da yüngülünü edərək böyüyündən çəkinir. Aydınmı? Deməli, nəfsə ağırdır. Məsələn, şəhvətləri tərk etmə ağırdır. Amma sən biləndə ki, ona görə başqa problemlər yaranır. Dünyada belə narahatçılıqlar. Həm edərkən, edən anında, ondan sonra dilxorçuluğun gəlməsi, sonra ahirət əzabları. Sən bunu ağıllı insan deyib bunu müqayisə edərsə, hətta özündən belə həya edərdi, utanar. Və bunlar neyə səbəbdir? Bunları bilərsə, ağıl varsa, nə edəcək? İki sevgilidən üstün olanı önə keçirəcək və həmçinin iki narahatçılıqdan, qorxudan yüngülünü edərək böyüyündən
çəkinərək nə edəcək? O maniyanı aşacaq. Əgər bu olmazsa, onda artıq maniyələr çoxalacaq. Sevgini və qorxunu artırmaq üçün yenə oxumaq, öyrənmək lazımdır. Qardaşın limiti dolub, dost dalmayın. Yaxşı. Deməli, sevgini də və qorxunu da, zəlilliyi də artırmaq üçün əlbəttə oxumaq lazımdır. Yəni, buna da yenə alimlər gətirir ki, İbn-i Qeym Rahimullah buyurur, insan sevgini nə ilə artırır? Sevgini, ümumiyyətlə, qulluq var da, Allahın qarşısında olan qulluq, qulluğun əsası, bünövrəsi, təməli, fundamenti iki şeydən ibarətdir. Sevgi bir də zəlillikdir. Sevgi bir də nə? Zəlillikdir. İnsan bunları artırdıqca, həm sevgini, həmçin zəlilliyi Allah qatında ucalması səbəb olur. Deyir, sevgini artıran nədir? Sevgini artıran Allah Teala'nın bəxş elədiyi nemətləri bir-bir nəzərdən keçirməsidir. Ya bir-bir nemətlər, sən özün bilirsən nə kimi nemətlər var. Bir-bir onları nəzərdən falan nemət, falan nemət, falan nemət. Deməli o nemətləri insan xatırladıqca avtomatik nə yaranır? O nemət verənə sevgi yaranır. Sevgi artır. Və bununla yanaşı, bu nemətlərlə yanaşı insan sonra öz ayıblarını, günahlarını xatırladığı zaman nə yaranır? Arda o qorxu və zəlillik yaranır. Demək, bu iki şeyi insan artırarsa, deməli, qısaca olaraq, insanı ucaldan Allah qarşısında qulluqdursa və qulluğu artıran, möhkəmləndirən nədir? Sevgi və zəlil. Sevgini də artıran Allah Teala nemətlərini nəzər salması və zəlilliyi artıran isə nədir? Öz ayıblarını, öz günahlarını bu qədər nemətlərə qarşı. İnsan necə həya etməsin? Yəni, insanın fitrətində bu var, yaxşılıq edən sevmək. Məsələn, bir insan sənə bir hədiyə verəndə, avtomatik sənin qalbində o yaxşılıq edənə qarşına yaranır, sevgi yaranır. Yəni, gör o, o qədər nimətlər və hətta sənə yaxşılıq edənin qəlbinə yaxşılıq etməyi də yerləşdirən kimdir? Allah Taala. Bax, bunları düşünəndə necə insanın qəlbində nə yaranmasın? Sevgi yaranır. Ona görə Allah Taala Quranda da bizi təfəkkür etməyə, fikirləşməyə, ona görə fikirləşmək, oxumaq və düşünmək. Bəli, oxunub, sonra tədəbbür etmək, düşünmək, başa düşməyə çalışmaq. Yəni, bunlar insanı daha çox ibrət almasına. Ona görə Allah Teala xitabı kimə buyurur? Ulul əlbəb, ağıl sahiblərinə. Ağıl sahiblər ibrət alır. Düşünəndə ağıl sahiblər ibrət alır, yaxşı işlərə yönəlir və pis işlərdən çəkinir. Sonra sən də növbə ilə də gəlir sənə inşallah. Gecikmiş tövbəyə görə, tövbə edəcək. Xatırımızda olan və olmayana görə. Deməli, misal, sən ümumiyyətlə tövbə edəndə, ona görə ümumiyyətlə baş verən problemlər, bəlalar, günahlara görədir. Sən insanın üzərinə düşən nədir? Ümumi tövbə etməsi. Allahım, bildiyim və bilmədiyim günahlarımı görə mənə bağışla. Xatırladığım və xatırlamadığım günahlarımı bağışla. Və bir də sən o gecikdirdiyinə görə və sən xatırlayacaq. Allahım, bu gecikdirdiyimə görə də səhərdən axşama qədər və onu da bağışla. Ona görə tövbə edirəm. Və peşmançılıq hisslərini keçirirsən. Ola o tövbə. Bilərəkdən, bilməyəkdən etdiyim qırahlardan Allah'a sığınır. Bu tövbə sayılır. Yani sığınmaq, sonra bağışlama da gəlir də. Bağışlama da gəlir. Həm sığınma, yani orada gəlir şirkə görə sığınıram və bilmədiyimə görə də bağışlanma diləyirəm. Bəli. Mənim də tövbə deyilir ki, məsələn, tövbə etmək lazımdır, tövbə olmalıdır. Yəni, sırf məsələn, insan günah edir. Necə tövbə edilməlidir? Onun yəni, tövbəsi forması. Necə olur tövbə? Əstəxilə vaxtı verdiyi çəkişmə yoxsa, necə olur? Yə, tövbə elə neçə gündür, neçə dərsi danışılan elə bu mövzudadır da. Tövbə məscidinə getmək lazım deyil. Tövbə, tövbənin şərtləri var. O şərtlər yerinə yetərsə, o tövbə sayılır. Yəni, birincisi ixlasdır. Birincisi nədir? İxlasdır. Bəzən insan oturur, cisim buradadır, ruh isə başqa yerdədir. Deməli, ixlas. Yəni, səni o günahı tərk etməyə sövq edən nədir? Yəni, ixlas olmalı. Yəni, Allahın rizasını qazanmaq. Yəni, Allah haram etdiyi üçün tövbə etməyindir. Yəni, başqa bir məqsədə görə onlar tövbə sayılır. Bax, ixlas budur. Yəni, bunu ola bilər, yəni, bunlar deyilməyib. Yəni, məsələn, bəzən ola bilər ki, insan tövbə edir, siqareti tərk edir və digər günahları tərk edir. Deməsinlər ki, filankəsin oğlu siqaret çəkir, filankəsin oğlu içki içir, filankəsin oğlu əyyaşdır. Cəmaat qınamasın deyə. Yəni, eyib tutmasın deyə. Yəni, bu kimi niyyətlərə görə olarsa, fakt olaraq bu eləmir, bu içki içmir.
Yəni buna bu tövbə sayılmır. Ola bilər günah olmasın, amma tövbə sayılmır. Tövbə etməsi üçün o ixlas olmalıdır. Yəni səni o günahı tərk etməyə vadir edən, yönəldən, yəni o işin haramlığı olmur. Yəni Allah Taala haram etdiyi üçün tərk edirəm. Bəli, başqa. Yəni insan var bəzən, yəni eşirik ziyandır. Xəstəlik var. Ona görə tərk edir. Qaraciyər dağıdır. Bu da tövbə sayılmır. Deməli tövbə nəyə görədir? Allah. Deməli ixlas, sonra günahın tərk olunması, sonra gəlir peşmançılıqdır. Bax, bayaq da qeyd olundu ki, tövbənin özəyi peşman olmaqdır. Məsələn, bir var insan elə tövbə və yəni istiğfar edib keçir, bir də var insan peşman olur. Yəni o günahdan sonra yəni artıq günahı unuda bilmir. Yəni insanlar var, yaxşılığı unuda bilmir. Yaxşılıq unudulmalıdır. İnsan günahı unutmamalı əslində. Günahı unuda bilmir. Günahın gözünün qarşısında tutur. Oturanda, ayaq üstə olanda, uzandığı zaman günah gözünün qarşısında. Ona görə yəni xəcalət çəkir, Rəbbindən həya edir. Yəni utanır, ağlayır, yalvarır. Bax bu hallar, bax fikirlə bu halların olması. Deməli insan bu halları nə qədər güclü edərsə, yəni bir o qədər də deməli tövbənin qəbul olunmasına və günahın izinin silməsinə təsir edir. Və həmçinin sonra gələcəkdə bir də ona qayıtmamağı əzm etməsidir. Yəni bir var, məsələn, insan tərk edib, yəni bir günahı yoxdur deyə. Siqaret qutarıb, pulu da qutarıb, yoxdur. Kimsə versə çəkəcək. Mən bu tövbə sayılmır. Deməli bu adam artıq yəni qəti qərar verir ki, yəni bu çəkməyəcəm. Yəni, mən bundan uzaq olacağam. Yəni belə o bir hal artıq tövbə sayılmır. Və bir də tövbə qapıları bağlanmasından əvvəldir. Tövbə qapılarının bağlanması var ümumi bir də xüsusi ümumi günəşin batdığı yerdən doğduğu zaman və bir də ki ruh boğaza yetişdiyi zamandır. Çünki hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İnnallaha yaqbalu tawbatal abdi ma lam yugharghir." Allah təala qulun tövbəsini qəbul edər qarğara etmədikcə. Yəni o xırıldamadıqca, yəni boğaza yetişdiyi zaman artıq tövbə gecdi. Onda qəbul olunur. Çatdı mı? Başqa? Məsələn, plan adamı, məsələn, deyilək ki, 3 günə, 5 günə, həkim də, məsələn, vaxt qoyub. Adam etsə tövbəsi sayılırmı? Yəni, hədisdə nə gəlir? Boğaza yetişdirmədir işte. Ona görə boğaza yetişəndən sonra gecdi. Yəni, bu məsələ müəyyən ixtilaf var, amma sözsüz ki, racih olan, daha yaxın olan odur ki, lap bilinsə də, deyilsə ki, bir günə, bir günlük həyatın qalıb, yenə tövbə edə bilər. Çünki o boğaza yetişmədikcə insanda ümid var. İnsan fərqlidir. O boğaza yetişəndən sonra elbəki ona hər şey aydın olur, ayan olur, onda gec olur. Onda bilir. Onda artıq tövbəsi gec olur. Amma ona qədər, yəni tövbə, hətta bir saat qalmış olsa belə tövbəsi qabuldur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm əmisi Abu Talibə axır nəfəslərində nə deyir? Deyir ki, Lə iləhə illəh deyir. Yəni bu dəlildir ki, yəni qabuldur. Səhih olan yəni.